Qardaşlar, sabahınız xeyir olsun hamımızın, öpürəm sizi, bağlama basına. Bizdə saat, görürsünüz, 8 eşli 26 dəqiqə. Sübh tezdəndir. Bu da ki, Krasnoyarskın TVK kanalıdır. 9 dərəcədə isti var. Sizə bir şey göstərmək istəyirəm. Deməli, bu belənsi sizə nəyi xatırladır? Cilanarı, düzdürmü? Mən də elə bildim cilanlardır, sonra yaxınlaşdım, akazırsa bu almadır, Sibir almasıdır. Görürsünüz də, yəni bundan artıq böyümür. Bir balaca da böyüyür, hapısı yox. Ancaq çox tatlıdır. Çox tatlıdır, yeməlidir. Yeriniz məlum. Bunu yığıb burada qəşək kompot pişirirlər, var yenə pişirirlər. Dedim çəşim göndərim, siz də görəsiniz. Görürsünüz də nə gözəldir. O tərəfdə də var, düzdür. Hamımızın sabahı xeyri olsun. Öpürəm sizi, bağrıma basıram. İşləriniz uğurlu olsun. Gününüz uğurlu olsun. Ruzili bərəkətli olsun. Hamımızı öpürəm.